İşçi ilə işə götürən arasında əmək müqaviləsi müəyyən müddətə və ya müddətsiz bağlanır. Müddətli əmək müqaviləsi tərəflərin qarşılıqlı razılaşması əsasında imzalanır. Sözü gedən müqavilənin müddəti maksimum 1 illik olur. Elə müqavilələr var ki, mövsümü xarakter daşıyır, ictimai istehsal zərurətindən yaranır və bunlar da müddətli müqavilələr hesab olunur. Müddətli müqavilələrin ən çox müddəti 1 il müəyyən olunur. 3 ayda bağlana bilər, 6 ayda da bağlana bilər. İndi tərəflərin həmin müqavilələr razılaşma əsasında bağlanır. Müddətli müqavilənin müddəti bitəndən sonra Azərbaycan Respublikası Ailə Məcəlləsinin 73-cü maddəsinə əsasən həmin müqaviləyə xitam verilir. Müddətli müqavilələrin müddətsiz müqavilələrlə əvəz olunması üçün də qarşılıqlı razılıq şərtdir. Əks təqdirdə bu, qanunvericilikdə yol verilməz hal sayılır. Əgər bir şəxs əmək qabiliyyətini itiribsə, həmin şəxs də müddətli əməyə cəlb edilə bilir. İşçinin müqavilə vaxtının bitməsi onun işdə olmadığı zamanlarda da mümkündür. İşçi müəyyən səbəbdən işdə olmadığı hallarda, əmək qabiliyyətini müvəqqəti itirdiyi hallarda, ezamiyyə də ola bilər, məzuniyyətdə olduğu hallarda əmək müqaviləsinin müddəti bitirsə, işə götürən işçinin işə çıxdığından bir həftə sonra əmək müqaviləsinə xitam verə bilər. İşçi müəyyən səbəbdən işdə olmadığı hallarda, əmək qabiliyyətini müvəqqəti itirdiyi hallar ola bilər, ezamiyyədə, məzuniyyətdə olduğu hallarda əmək müqaviləsi müddəti bitirsə, işə götürən işçi işə çıxdıqdan sonra bir həftə İşçinin əmək müqaviləsinə xitam. Müqaviləsi müddəti bağlanılanda işə götürülənlər və işçilərin diqqət yetirməli olduğu xüsusi məqamlar var. Məsələn, müqavilənin bağlanma tarixi, işinin işə başlama zamanı, müqavilənin başa çatma tarixi, təqvim aylarının və ya təqvim günlərinin sayı kimi. Zərintaç Mayıs qızı, Elxan Novruzov, Səbuc Sadiq, Tələsər.